Birinci usul əsasların bərabərləşdirilməsi usuludur. 5 üstü x minus 1 bərabərdir. Kub kökdə 25. Kub kökdə 25. 5 üstü x minus 1 bərabərdir. Kub kökdə 25'i mən yazıram 5'in kvadratı şəklində. 5 üstü x minus 1 bərabər 5 üstü. Bunu rasional qüvvət şəklində yazıram. Yəni 2 bölək 3, 3-də 2. Əsaslar eynidir, üstlərin bərabərliyini götürürəm. Yəni x minus 1 bərabərdir 3-də 2. Buradan alıram ki, x bərabərdir 3-də 2 üstə gələk 1, 1 tam 3-də 2. İkinci tənliyimiz 3 üstü 4x plus 1 4x plus 1 bərabərdir 27 üstü 2x minus 3 2x minus 3 3 üstü 4x plus 1 bərabər 27'ni mən yazıram 3'ün kubu şəklində 3'ün kubu üstü 2x minus 3 3 üstü 4x plus 1 bərabərdir. Qüvvəti qüvvətə yüksəldəndə qüvvət üstləri bir-birinə vurulur. 3 vuran 2x minus 3 6x minus 9 Əsaslar eynidir, üstlərin bərabərliyini götürərəm. 4x plus 1 bərabərdir 6x minus 9 Mənfi 2x bərabərdir, sadə bir tənlikdir. Mənfi 10, x bərabərdir 5 Üçüncü 2 üstü 4x minus 8 bərabərdir 81 üstü 2 minus x 2 üstü 4x minus 8 bərabərdir 81-i yazıram 3 üstü 4 üstü 2 minus x 2 üstü 4x minus 8 bərabərdir 3 üstü 8 minus 4x Bir tərəfə bölək, ya 2 üstü 4x minus 8-ə, ya da 3 üstü 8 minus 4x-ə bölürəm. 3 üstü 8 minus 4x-ə bölürəm. 8 minus 4x-ə bölürəm. Onda alıram ki, 2 üstü 4x minus 8 bölünsün 3 üstü 8 minus 4x bərabərdir 1. Bunu yazıram 2 üstü 4x minus 8 vurulsun, burada artıq Bu 8 minus 4x mənfi olur. Yerlər dəyişilir. 3 üstü 4x minus 8 bərabərdir 1. Bir əsasda yazsaq, 6 üstü 4x minus 8 bərabərdir. Biri də yazıram 6 üstü 0. Buradan alıram ki, 4x minus 8 bərabərdir 0. Buradan sadə tənlikdir. X bərabərdir 2 olduğunu alırım. Növbəti üsul. Ortaq vuruğu mötərizə xaricinə çıxarılması usuludur. 8 üstü x plus 1 8 üstü x plus 1 minus 5 vura 8 üstü x bərabərdir 24. Ortaq vuruğu mötərizə xaricinə çıxarılması usuludur. Bax, buradan mən 8 üstü x-i mötərizə xaricinə çıxardaram. 8 üstü x çıxır mötərizə xaricinə. Demək, mötərizə daxilində qalır 8 minus 5 bərabərdir 24. 8 üstü x vuraq, 8-də 5 çıxsaq, 3 bərabərdir 24. 8 üstü x bərabərdir 24 bölək 3, 8. 8-də 8 üstü 1-dir. Əsaslar indi üstlərin bərabərliyindən alıram ki, x bərabərdir 1. Növbəti usul üstü tədliklərdə yeni dəyişən daxil etmək usuludur. Yeni dəyişən daxil etmək üçün. Konkret misal üzərində göstərəcəm. 3 üstü 2x 3 üstü 2x Üstə gəl 5 vura 3 üstü x Çıx 6 bərabərdir 0 Çıx 6 bərabərdir 0 3 üstü 2x Aydındır ki, 3 üstü x-in kvadratıdır. Üstə gəl 5 vura 3 üstü x minus 6 bərabərdir 0 Burada mən 3 üstü x-ə bir t əvəzləməsi deyirəm. Onda alıram ki, t kvadrat üstə gəl 5t çıx 6 bərabərdir 0. Demək, buradan alıram ki, t1 bərabərdir, mənfi 6, t2 bərabərdir 1.
Yerine yazsam 1, 3'de x bərabərdir, mənfi 6, bu terminin həlli yoxdur. Çünki x üstü funksiyadır, üstü funksiya mənfi qiymət ala bilmir. İkinci 3'de x bərabərdir 1, bu da 3'de 0'dır, x bərabərdir 0. Yəni bu terminin həlli oldu, x bərabərdir 0. Davam edirəm, növbəti belə bir terminiyə baxaq. 3 vuraq 4 üstü x, 3 vuraq 4 üstü x. Üstə gələk 2 vuraq 9 üstü x, bərabərdir 5 vuraq 6 üstü x. Bu tip tənliklərdə diqqətli olmaq lazımdır. Burada fikir versək görərik ki, 4 ilə 9-un hasili, 4 ilə 9-un hasili, 6-nın kvadratıdır. Bu tip tənliklərdə, mütləq kvadratlardan birinə bölürəm. Ya 4 üstü x-ə bölürəm hər tərəfi, ya da 9 üstü x-ə. Burada mən 9 üstü x-ə bölüm hər tərəfi. Onda alıram ki, 3 vuraq, 9'da 4 üstü x, üstə gələk 2 bərabərdir, 5 vuraq, 9'da 6 üstü x. 3 vuraq, bu 3'de 2 üstü 2x'dir, minus 5 vuraq, ixtisar aparsam 3'de 2 üstü x, üstə gələk 2 bərabərdir 0. Burada 3'de 2 üstü x'de 1. Y əvəzləməsi desəm, onda alıram ki, 3Y kvadrat çıx 5Y üstə gəl 2 bərabərdir 0. Y 1 bərabərdir, Y 2 bərabərdir. Sadə bir kvadrat tənlikdir. 1, 3-də 2. Onda birinci, 3-də 2 üstü X bərabərdir. 1, yəni 3-də 2 üstü 0. Əsaslar eynidir, üstlərin bərabərliyindən alıram ki, X bərabərdir 0. İkinci, 3'de 2 üstü x bərabərdir 3'de 2, yəni 3'de 2 üstü 1, buradan da alıram ki, x bərabərdir 1. Növbəti üsul əsasında dəyişəni olan üstü tənliklərlə bağlıdır. Sadə bir misal üzərində göstərəcəm. X üstə gələk 3 üstü, x kvadrat minus 3, x kvadrat minus 3 bərabərdir. X üstə gələk 3 üstü 2x. Üstü 2x. Burada 3 hala baxırlar bu tip tənliklərdə. 1. Ola bilər ki, x plus 3 0-a bərabər olsun. Çünki 0-ın bütün müsbət qüvvətləri bir-birinə bərabərdir. X plus 3 0, x bərabərdir mənfi 3. Yoxlasa, burada yerinə yazsan 0 üstü mənfi 6 edir ki, bu təyin olunmuyor. Deməli, x mənfi bərabərdir, mənfi 3 tənliyin həlli deyil. İkinci, x plus 3 bərabərdir 1 olur. Buradan x bərabərdir, mənfi 2-dir. Yerinə yazsaq, ödəyəcək. Və nəhayət, üçüncü hal burada əsaslar bərabərdir, üstlərin bərabərdini götürürük. Yəni, x kvadrat minus 3 bərabərdir 2x. X kvadrat minus 2x minus 3 bərabərdir 0. X 1 bərabərdir, x 2 bərabərdir. 3 demək 3 mənfi 2. 3 mənfi 1 daha doğrusu. 3 mənfi 1. Onda bu tənliyin həlli olur mənfi 2, mənfi 1 və 3.